Cənub Azərbaycanın Xoy şəhərində yanvarın 28-də baş verən zəlzələ nəticəsində evlərini itirən soydaşlarımıza heç bir köməklik etməyən İran rejimi Suriyanın paytaxtı Dəməşqə humanitar yardım təyərası göndərib. Qeyd edək ki, təbii fəlakətdən zərər çəkən Xoy sakinləri problemlərlə üzləşməyə davam edirlər. Şəhərin Bədəlan kəndinin əhalisi sığınacaq çadırlarının ciddi çatışmazlığı ilə üz-üzədir. Baxmayaraq ki, Xoy şəhərində zəlzələdən zərər çəkmiş insanların sığındığı çadır yanaraq kül olub. Xatırladakı, yanvarın 28-i və 29-unda Xoyda 6.5 və 4.5 bal gücündə zəlzələ baş verib. Nəticədə minlərlə ev dağılib, 8 nəfər ölüb. Minlərdən çox yaralı var. Molla rejimi isə zərər çəkənlərin ehtiyaclarını qarşılamaq yerinə, laqeydlikdən şikayət edən vətəndaşları polis qüvvələri ilə dağıdıb.